Çarşamba, İlahır Çarşambamızdı bugün ve herkesin bayramını təbrik edirik ve bizim yanımızda gördüğünüz gibi yaradıcı bir qonağımız da var. Sizin de bayramınız mübarək. Çok sağ olun. Açtım. Sizin de bayramınız mübarək. Teşekkür ederim, minnettarım. Rəvan, izin versen ben qonaqları təqdim edeyim. Daha sonra keçersen söhbətə. Mənim burada çok maraqlı işler var, ona göre fikrim orada qalır. Qonaqlarımız Abad Publik Hüquqi Şəxsi nümayəndəsi Qəmər Bağırova və abadçı rəssamlar Gülnərə Hacıyeva və Fərvanə İsmail. Və elə Qəmər xanım, sizdən başlayaq, daha sonra orada davam edərik söhbətimizi. Ümumiyyətlə, Abad Publik Hüquqi Şəxs, belə deyək də, Novruza necə hazırlaşırlar abadçılar? İlk növbədə bütün xalqımızı bu gözəl bayramla, İlahır Çərşənbə ilə bağlı həm bunu təbrik edirəm. Xalqımıza firavanlıq arzu edirəm və sizə də böyük minnətdarlığımı bildirirəm ki, bu gözəl bayramı birgə keçirməyə bizi dəvət etdiniz. Təşəkkür edirəm. Ümumiyyətlə, biz Abad Publik Hüquqi Şəxs olaraq, bilirsiniz ki, sosial komersiya yönümlü bir layihə olaraq, bundan başqa əlbəttə ki, iqtisadiyyata, kiçik, orta sahibkarlığa dəstək veririk. Turizmə dəstək veririk, sosial həyata dəstək veririk. Bundan başqa, əlbəttə ki, biz mədəniyyətimizə, incəsənətimizə də böyük bir töhfələr veririk. Dekorativ tədbiqi, xalq sənətkarlığının inkişafına töhfələr veririk. Və Novruz bayramı bizim qədim köklərə malik olan, ən gözəl bayramlarımızdan biri olan, əlbəttə ki, biz onun da qarşılamağına böyük bir layihələrlə çıxırıq, tədbirlərlə çıxırıq. 5 il ərzində bizim qurum fəaliyyət göstərir və 5 il, 5-ci Novruzdur ki, biz onu qeyd edirik. Biz hər etdiyimiz tədbirdə, hər paylaşdığımız sosial şəbəkədə olan postlarda da yeni bir informasiyalar, daha gözəl, daha dolğun Novruz bayramının adətləri, ənənələri, ayinləri haqqında həmişə informasiyalar paylaşırıq. Və bilirsiniz, ildən ilə bunları öyrəndikcə biz folklorşünaslarımızla da məsləhətləşirik, yazıçılarla məsləhətləşirik, tarixçilərimizlə məsləhətləşirik. Görürük ki, necə gözəl məlumatlar var. Ildən ilə abadçı ailəsi də böyüyür həm də. Əlbəttə, hal-hazırda bizim 500-ə yaxın abadçımız var və onlardan 400-ə yaxını elə dekorativ tədbiqi xalq sənətkarlığı sahəsində çalışır və Novruz bayramı üçün çox gözəl suvenirlər hazırlayırlar, əl işləri hazırlayırlar və onları da hal-hazırda masanın üstündə görürsünüz. Digər abadçımız Fərvanə xanım da orada onları hazırlayır. Bəli, məncə gəlin baxaq görək orada nələr hazırlayırlar onlar. Elə onların da sözlərini alaq. Fərvanə xanım yaradcılıq işləri ilə məşğuldur burada. Dünarə xanım. Mən də onu heyranlıqla izləyirəm. Bax, burada biz xarı bülbül, belə deyim, simvollu, gözəl, maraqlı əl işləri görürük, əmin. Nə gözəl. Bax, gəl, orada sonra stəkanlar var, armudu stəkanlar. Bu bayram günlərində gözəl, pür rəngi çayı fikirləş, belə milli simvollu, gözəl stəkanlarda içmək. Bunlar sizlərin əl işidir və nə qədər vaxta hazırlamışsınız, bax bunu? 2 saat. Gəl, burada maraqlı işlər var, gəl bura. Bir stəkana 2 saat bəs edər məncəm. Bir stəkan 2 saat. Sadəcə mən bir neçəsini bir arada elədiyim üçün, sırf biri üçün vaxt dəqiq deyə bilməyəcəm sizə. Aha, bax, buyur. Siz çoxdan da abadçı ailəsindəsiniz, ya necə? Bəli, 2018-dən. 2018-ci ildəndir. Bəli, təzə abadçılardan, həm də mən... Amma deyərli, təzə abadçılardan deyirsə artıq 4 ildir. Könüllülükdən keçmişəm abadçılığa. Ha, aydındır. Kosa, bax, burada maraqlı əl işləri var da. Bu stəkan var, daha sonra bu nədir? Bu belə qənd qabı, deyil mi? Qənd qabı, bəlim. Qənd qabı da bu. Bax, görürsən, müasir dövrdə belə ənənəvi, gözəl, maraqlı əl işlər də var. Halal olsun. Fikirləşirəm, bu xanım dilin evinə axşam papaq atmaq olar. Kosa, mən dedim, indi yəqin bu xanıma da sən bir şey deyəcəksən. Şeyr deyərəm, şeyr. Şeyri elə nərminə demişsin, bəlim. Şeyri, ay kəsə, bir dəfə deymişsən, bəsdir məncə. Xanım, burada iş görürsünüz, səfirəməsi bunu. Bəli, bu suvenirdən yenisini necə hazırlanmaq lazımdır, onu göstərəcəm. Öncə eskizini hazırlayırsınız. Öncə karandaşın eskizini çəkirik, sonra keçirik kraska ilə bəngləməyə, sonra konturlarla naxışlanmağa. Aha, bu Novruz bayramının xüsusi, məsəl üçün, bax, yumurtalar da olur da, rəngli boyalı yumurtalar, bax, elə bir işlər də hazırlayırsınız mı? Bəli, əlbəttə, fərqli işlərimiz olur. Həm də bu bayram rəngli olduğu üçün bizi daha da həvəsləndirir, maraqlı rəngli işlər hazırlamağa.
Bu yəqin bizim kösəyə daha çox lazım olar. Bak yumurta, rəyli deyil yumurtalar var. Çox. Nəinki bu yumurta, bu bərbəzəkli, bunlar hiç... Mən yuxuda da görməzdim, belə şey. Baxın, mən ama sizin şəklinizi çəkmişim. Görsən kösa. Xanım səni də çəkim. Halalım. Nadanla bal yeməksən. Zaman vaxtını çəkmişim. Zamanlığını çəkmişsiniz. Sizə qoşuram bunu. Sinə dəftər olmuram, ha, öyrəndiklərimi deyirəm. Nadanla bal yeməkdən, qanmaza qan deməkdən, yersiz bəzək düzəkdən sizi uzaq olsaz yaxşıdır. Min ilədən yalanan, zəhər dillilanan, adamları çalınan sizi uzaq olsaz yaxşıdır. Yaxşılığı bilməzdən, güləki bitirməzdən sizi uzaq olsaz yaxşıdır. Ah, sizi xoşbəxt olasınız. Nə versəz qəbulumdur, nə versəz qəbulumdur. Yoxsa, biz şeirimizə də, söhbətimizə də davam edəcəyik.